Hər vaxtınız xeyir. Güney Azərbaycanı televiziyasının efirində işimizi davam etdiririk. Deyirlər ki, kitab oxumaq, kitab hər bir xalqın mənəviyyatı, zəkası və biliyinin artırılması deməkdir. Deməli, kitabxanalara da münasibət o cür olmalıdır. Kitabxanalar da müqəddəs yer sayılmalıdır. Və bu həm də eyni zamanda xalqın mədəniyyətinin göstəricisidir. Azərbaycanda kitabxanaların işinin təkmilləşdirilməsi ilə bağlı prezident fərmanları, prezident sərəncamları var və hətta 1998-ci ildə Milli Məclis qanun da qəbul edib. Amma biz indi 21-ci əsrin birinci rübünü başa vurmaqdayıq və texnologiyaların inkişafı, sosial həyatımızın tempi və bizim zaman qıtlığımız kitabxanaları bir qədər arxa plana keçirsə də, ümumiyyətlə kitab oxumağı, həm bədii qiraəti, həm elmi kitabların elektron sistemindən oxunmasını zərurləşdirib. Bugün bu sahədə vəziyyət necədir, necə etməliyik ki, dünya arenasına çıxaq və nə etməliyik ki, ən əsası, güneyli soydaşlarımız da bizi oxuya bilsinlər. Biz bugün bu mövzuda fikir mübadiləsi aparacaq. Qonağım AMEA Mərkəzi Elmi Kitabxanasının şöbə müdürü və Bakı Dövlət Universitetinin müəllimi Mübariz Böyüşlüdür. Mübariz müəllim, xoş gəlmişsiniz proqramımıza. Mənim dəvətimi qəbul etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Və mən bayaq da qeyd etdim ki, verilişin başlanğıcında ki, Azərbaycanda yəni texnologiyaların inkişafı, zaman qıtlığımız, ümumiyyətlə bu 21-ci əsrin özü, bunun mahiyyəti diktə edir ki, kitabları daha çox elektron sistemdən oxuyaq. Bugün Azərbaycanda bu vəziyyət nə yerdədir və sizi qani edirmi və Azərbaycan nə qədər irəliyə bilib? Xoş gördük, mən də salamlayıram sizi, təşəkkür edirəm dəvətiniz üçün və həddən artıq maraqlı bir məqama toxunursunuz. Çünki belə deyək, hər bir bu mübarizələrin ideoloji, siyasi və bütün bu istiqamətdə çalışmaların, fəaliyyətlərin kökündə bir əsasında mədəniyyət məsələsi dayanır. Mədəniyyətin təbliği, mədəni dəyərlərini təqdim eləyə bilmək sənin gələcək yaşamını şərtləndirən məsələdir, səni dünyaya təqdim eləyə bilən məsələdir. Və bunun da əsasında təbii ki, nə qədər texnologiyalar yenilənsə də, internet texnologiyalar sürətlə inkişaf eləsə də, kitab, jurnal və bu istiqamətdə görülən işlər bugün də öz aktuallığını saxlayır. Bəs Azərbaycanda mən qeyd eləyərdim ki, kitab çapı ilə bağlı, kitabxanaların inkişafı ilə bağlı kifayət qədər fəaliyyətlər var, mövcuddur. Bəzən biz gənc nəslə də bir qədər bəlkə də çox yüklənirik ki, onlar oxumurlar, mütailə etmirlər, internetdə bayağı musiqilərə və yaxud da ki, bayağı əyləncələrə meyil edirlər. Təbii ki, bu kəsim də var, amma ümumən götürəndə vəziyyətimiz o qədər də acınacaqlı deyil. Amma bu bizi qane eləyirmi? Təbii ki, qane eləmir. Niyə qane etmir? Çünki dünya, qeyd elədik, internet əsridir, elm, texnika, texnologiya, informasiya baş gicəlləndirici bir sürətlə inkişaf eləyir və belə şəraitdə bizim yəni bildirməyimiz ki, bu məsələ ilə biz qane olduq və burada saxlamalıyıq inkişafı, bu hesab eləm ki, faciəvi nəticələrə gətirib çıxara bilər. Bu günləri kitabların elektronlaşdırılması, elektron versiyaların internet sistemə köçürülməsi və deyək ki, xaricdə və yaxud daxili auditoriyada internet resursları vasitəsilə bu kitablardan istifadə olunması proses davam edir. Yəni, bu proses dayana biləcək bir proses deyil və yaxud da ki, bu hədəfim vardı, ona çatdım, dayandım deyə bir məsələ yoxdur. Çünki hər istehsal olunan, çap olunan kitabın bir elektron versiyası, PDF formatı olur və onu internet resurslara yerləşdirməkdə davam edirsən. Lakin biz, mən düşünürəm ki, məsələn, medianın bu işlərdən bir o qədər xəbəri olmur. Bu işləri görən şəxslər bəlkə öz gördükləri çalışmaları lazımı şəkildə mediada və geniş auditoriyada işıqlandırmaqda, təbliğ eləməkdə bəzən ola bilər ki, lənk görünən hansısa bir fəaliyyətlər olur və bəzən qani edici hansısa bəlkə məsələlər olmur. Amma ümumən demək ki, yoxdur bu proses, dayanıbdır. Bu, hesab eləm ki, bu istiqamətdə çalışan insanların əməyinə qarşı bir ədalətsizlik olar.
Bizim gördüyümüz işlərlə bağlı deyək ki, daxili auditoriya əgər yetəri qədər məlumatlı deyilsə, mən belə düşünürəm ki, yəqin ki belə bir situasiya var. Güney Azərbaycanda olsun, Türkiyədə, Türk dünyasında bu məsələdə məlumatsız olmaqları təbii bir məsələdir. Belə deyək, bizim Mərkəz Elmi Kitabxananın, mən Beynəlxalq Əlaqələr Şöbəsinin rəhbər olduğu üçün deyirəm ki, 100-dən çox xarici təşkilatla əməkdaşlıq əlaqələri var. Biz onlara kitablar göndəririk, onlar bizə göndəririk, konferanslar keçirdirik, müqavilələr imzalayırıq, qarşılıqlı fəaliyyətlər həyata keçiririk. Lakin bu prosesin bu şəkildə getməsi bizi qane etmir. Biz daha çox olmasının tərəfdarıyıq, yəni bu məsələlərlə bağlı. Və düşünürəm ki, nə qədər çox biz kitabı, kitabxananı təbliğ edərsək, o qədər çox bu cəmiyyət qazana bilər. İndi belə bir məqamda çıxır. Biz hər gün mediada, internet resurslarında, elektron mediada, televiziyalarımızda, qəzetlərimizdə kitabı və kitabxananı nə qədər təbliğ edirik? Yəni bunu belə ürəkdən bir mənalı şəkildə cavab vermək mənə elə gəlir ki, bir o qədər yetərli olmayacaqdır, qane edici olmayacaq. Niyə əsas gətirirlər ki, bu baxmır tamaşaçı, oxumur, amma bizim klassiklərimiz belə etmirdilər axı. Onlar hansı prinsiplə çalışır? Onlar düşürdülər cəmiyyətin lap aşağı təbəqəsinə qədər və onu qaldırırdılar yuxarı. Nə ilə? Təbliğatla. Bizim klassiklər nə ilə başlayırdılar? Kitabxana fəaliyyəti ilə, qəzet fəaliyyəti ilə, teatr fəaliyyəti ilə, xeyriyyə cəmiyyətləri ilə. Və onlar öz var dövlətini bu işə sərf eləməkdə də heç çəkinmirdilər. İnanın ki, biz məsələn bir tədbir keçirdəndə orada medianı cəlb eləməkdə bəzən çətinlik yaşayırıq. Yəni deyirlər ki, tədbirdir də, tədbirlər çox olur. Və yaxud hər hansı bir kitabla bağlı təqdim etməkdə görürsünüz ki, çox az bir qisim jurnalistlərin, medianın ona biz marağını hiss eləyirik. Bu təbii ki, çətinlik yaradır. Amma bizim məsələn oxu zalları, mən sizə deyim ki, mən hələ oxu zallarını boş gördüyüm olmayıbdır. Alimlər, bəli, gəlir. Bəli, alimlər gəlir, gənclər gəlir. Yəni, mən mübaliğə eləmirəm. Həftənin 5 günü, axşam saat 10-a qədər gənclər orada mütaliə edirlər, oxuyurlar. Və bu şərait deyək ki, dövlət tərəfindən yaradılıbdır da. Bunu dövlət bu cəmiyyət üçün, toplum üçün yaradıb. Amma daha da genişləndirmək, elektron resursları daha geniş şəkildə auditoriya çatdırmaq, bu artıq çox önəmli bir məsələdir və düşünürəm ki, çox strateji məsələdir. Məsələn, biz Macaristan dövlətinin Arkanum deyilən bir şirkəti ilə, elektron resurslar bazasıdır bu Arkanum şirkəti ki, orada milyonlarla o bazada oxucusu olur. Biz onlarla müqavilə imzalamışıq, hər dəfə biz onlara Azərbaycanın önəmli şəxsiyyətlərinin, şəxslərinin kitablarını artıq göndəririk və onlar ödənişsiz şəkildə o bazada yerləşdirirlər. Orada daha çox tələbat nə idi? Nəyi daha çox istəyirlər? Onlar biz nə göndərsək onu yerləşdirəcəklər. Təbii ki, yəni Macaristan belə deyək, Azərbaycan mədəniyyəti bizi qədər tanıya bilməz. Və biz də hissə-hissə kitabları onlara təqdim eləyirik. Könül istərdi ki, belə bir... Hansı kitabları təqdim eləyirsiniz, yüklüyürsünüz? Biz belə deyək, həm klassiklərimizin mədəniyyət, Azərbaycan mədəniyyətini təqdim etmək üçün, həm də müasir dövrdə tanınmış aparıcı alimlərimizin həqiqətən mübahisə doğurmayan kitablarını seçib onları təqdim edir. Könül istərdi ki, biz bu işləri belə deyək, bir onlayn Türk dünyası platformasına yerləşdirək. Məsələn, biz o belə bir platforma təsis olunsun, çox yaxşı olardı ki, belə bir addım atılsaydı və Azərbaycan, Qazaxıstan, Qırğızıstan, Türkiyə, Türkmənistan öz məsləhət bildikləri elektron versiyada olan kitabları və digər mənbələrini oraya yerləşdirsinlər. Qoyun bunu İranda, Təbrizdə, Tehranda, Avropada, Rusiyada, Amerikada insanlar mütaliə edə bilsinlər, oxuya bilsinlər. Hansı bir də yerləşməlidir onlar? Baxın, məsələn, tutaq ki, deyək ki, Avropada hansısa bir ölkədə Azərbaycanın hansısa bir mədəniyyət xadiminin və yaxud da aliminin kitabını hansı dildə oxumalıdır? Mən düşünürəm ki, Avropanın başa düşə biləcəyi dildə, əsas dillər ingilis dilidir, fransız dilidirsə, biz bu tərcümə məsələlərində son dərəcədə həssas olmalı və tərcümə edib onlara çatdırmalıyıq. Hər halda Avropalılar
Azərbaycan dilini öyrənərlərsə çox gözəl, amma etiraf eləməliyik ki, bizim bu dəqiqə onlara Azərbaycan dili öyrədəcək qədər hələ o imkanlara sahib olmamışıq. Bəlkə Türkiyə türkcəsi yəni sürətlə inkişaf elədiyi bir mərhələdədir. O da elə bir perspektivin işidir ki, yəni Avropalılar ora meyl eləsə. Mən düşünürəm ingiliscə, fransızca, almanca biz əsərlərimizin, alimlərimizin xüsusən əsərlərinin, məqalələrinin təbliğində maraqlı olmalıyıq. Bilirsiniz, bu işi alimin üzərinə atmaq da doğru deyil. Alimin zaten işi bunu araşdırmaqdır. Amma bir də üstə gəl bunu bu müxtəlif dillərə tərcümə eləsin, hansı resurslara yerləşdirsin, o bunu bilməyə də bilər. Əlbəttə, bilməyi çox gözəldir, yəni yeniliklərdən xəbərdar, amma hər bir alimlə bunu tələb etmək doğru ola bilməz. Bunun üçün hansısa, məsələn bizim Nazirlər Kabinetində tərcümə mərkəzi var, deyək ki, onlar müəyyən çalışmalar edirlər. Düşünürəm ki, yetərli deyil, başqa bir resurslar da bura əlavə eləməli. Əgər biz öz mədəniyyətimizi, zəngin mədəniyyətimizi, istər bir neçə əsr bundan əvvəl olan klassiklərimizin, istər orta əsrlərdə, istər müasir dövrdə, istər hazırki dövrdə, əgər bizim mədəniyyəti dünyaya təqdim edə biləcək kitabların Avropalılar tərəfindən, dünya tərəfindən oxunmanı istəyiriksə, biz bu işləri görməliyik. Tərcüm etməliyik, yerləşdirməliyik, təqdim etməliyik və xarici kitabxanalara və mədəniyyət müəssisələrinə bunları təqdim eləməliyik. Mən tərcümə dediniz, bir haşiyə çıxmaq istəyirəm. O tərcümələr yəqin ki, ingilis dilinə olur. Mən belə anladım. İngilis dilinə elmi əsərlər tərcümə olunarkən nə qədər o dəqiqlik özünü doğrulur, gözlənilir. Mən bu yaxınlarda bir neçə il bundan əvvəl bir beynəlxalq konfransda iştirak edirdim. Elə tarixlə bağlı idi. Düzdür, mən sadəcə orada müşahidə, keçi kimi iştirak edirdim. Şah İsmail Xətainin öz anasını öldürməsi barədə bilirsiniz ki, müxtəlif versiyalar belə deyirdilər ki, o öz anasını öldürür. Tarixdə belə yayılmışdı və bu informasiya ən çox Türkiyə tarixçilərindən gəlirdi. Amma sonra Azərbaycan tarixçisi Namiq Musalı o Türkiyədə Kastamonu Universitetində o tədqiq etdi və onun məqaləsi ilə onunla bağlı idi ki, Osmanlı arxivlərində bu sənəd ingilis dilindədir və onu yazan ingilis öz anası yox, yazıb ögey anası. Yəni Şah İsmail Xətai öz ögey anasını öldürdü və onun həqiqətən də onu öldürməsi hələ şübhəlidir. Amma tərcümə olunur öz anası kimi. Hər halda mən düşünürəm ki, Türkiyədə ingilis dilini bilməyən tarixçi yoxdur və əgər varsa da onlar yəqin ki, tərcüməçiyə verib tərcümə etdiriblər o əl yazmalarını. Baxın, amma o zaman tərcümədə bir təhrifə yol verildiyindən illərlə Azərbaycan tarixi şəxsiyyətinə belə bir damğa vurulmuşdu. Baxın, bu mənada Azərbaycan tarixi bugün, daha doğrusu, lap tarix də olsun, başqa elmi, humanitar elmlərin, deyək ki, ədəbiyyat sahəsində və yaxud da ki, elə digər sahələrdə, o tərcümələr, bugün tərcümə mərkəzində edilən tərcümələr nə qədər qənaət bəxşdir ki, xaricdə tutaq ki, bizi oxuyanda hər hansı bir təhrif kimi onu qəbul etməsinlər. Bilirsiniz, bəzən düzdür, şikayətlər səslənir, o da nə zaman olur? Əcnəbi dildən, Azərbaycan dilinə tərcümə ilə bağlı şikayətlər daha çox səslənir. Onu da ona görədir ki, yəqin ki, biz Azərbaycanlılar öz dilimizi, yəni daha yaxşı bir şəkildə o kitabda əks olunmuş tərcümədə görə bilməyəndə, oxuya bilməyəndə bunun şikayəti olur. Amma ingilis dilinə və yaxud başqa dillərə nə dərəcədə peşəkar tərcümə olunur? Bu artıq düşünürəm ki, o işi görən peşəkarlar cavab verməlidirlər. Mən ümid eləyirəm ki, inanmaq istərdim ki, yəni kifayət qədər peşəkar tərcümə olunur. Və mən məsəl üçün hətta düşünürəm ki, arzu ediləndir ki, daha önəmli mənbələrimizi dil daşıyıcıları olan, məsələn deyək, ingilis dilindədirsə, bir ingilisin özünə redaktor üçün bunu vermək çox yaxşı olardı. Əlbəttə, bu işlər hamısı maliyyə tələb edən işlərdir, amma biz əgər qloballaşma şəraitində öz mədəniyyətimizi yaşatmaq və dünyaya təqdim eləmək istəyiriksə, bu paraları xərcləyəcəyik. Yəni, dil daşıyıcısına bunun redaktor olunmasını təşkil eləmək lazımdır və bu fəaliyyətləri
çoxaltmaq lazımdır. Deyək ki, dünyanın bütün ölkələri, hətta belə ən ucqar ölkələr kimi saydığımız, qəbul etmədiyimiz ölkələrin də mədəniyyət, kitabxana müəssisələrinə yerləşdirilməsinə çalışmalıyıq bu kitabların. Elektron versiya bu aydın məsələdir. Bu daha əl çatan bir variantlardan biridir. Amma kitab versiyasında, kağız versiyasında, klasik üsulda olmasına da mütləq çalışmalıyıq. Elektron versiyaya gəldikdə isə, əgər biz belə deyək, geniş bir portal yaradılıb, ora Türk dünyasını birləşdirən, belə deyək, inteqrasiyasını aparan bir formatda bir fəaliyyət eləyə bilərsə, onda biz, o zaman biz bunu həm də yaxşı təbliğ eləməliyik. Yaxşı təbliğ eləməliyik ki, bizim öz daxili auditoriyamızda və xaricdə insanlar bu məsələlərdə məlumatlı olsunlar, axtarış verib tapa bilsinlər, oxusunlar. Hal-hazırda internetdə axtarış verəndə, axtarış sistemlərində daha çox Wikipedia məlumatları bəli. Çıxır. Amma bu o qədər də etibarlı bir mənbə kimi qəbul edilmir bəli, bu Wikipedia-lar. Ona görə arzu ediləndir ki, biz bu belə bir baza yaradarıqsa, ora məlumatlarımızı yerləşdirəksə, bu bazanın belə deyək, təbliğat işlərini, bu bazanın axtarılan kimi tapılmasına, əl çatan olmasına nail ola bilək. Wikipedia'ya toxunduq. Wikipedia'da nədən belə məlumatlar azdır, kasıbdır və dəqiq deyil? Mən çox vaxt rast gəlirəm Azərbaycan tarixi ilə bağlı Wikipedia məlumatlarına. Sovet tarixində nə özünü, özünə yer tutmuşdursa elmdə, tarix elmində, demək olar ki, elə həmin məlumatlar yerləşdirilir. Yəni, buna bir nəzarət, yəni bu işlə xüsusi məşğul olan bir komitəmi, bir qrupmu varmı ki, məsələn, o bu işlə məşğul olsun və Azərbaycanla bağlı Wikipediyanı zənginləşdirsin. İstənilən adam istənilən mövzunu tapmaq üçün, ya şəxsi tapmaq üçün düyməni bassın Wikipediyada və o çıxsın onun qarşısına. Burada bu işin iki istiqaməti üzrə bu işi bölgələmək etməsi faydalı olar. Birincisi, texniki xarakterli fəaliyyət. Deyək ki, mən Wikipediyada redakt edə bilirəm, mən məqaləri yerləşdirə bilirəm və bir alim bu məqaləni mənə təqdim edir. Mənim işim texniki xarakterli olur. Digər ikinci bir məqam bu alimin, araşdırmaçının doğru mənbələrlə təsdiqini tapmış, samballı bir araşdırması məqaləsinin kitabını mənə təqdim etməsidir. Yəni, bu anlamda mən qeyd edeyim ki, Wikipedia ilə məşğul olan Azərbaycanda müxtəlif qruplar, məsələn, bizim özümüzün Mərkəzi Elmi Kitabxanada Wikipedia təlimləri keçən gəncləri, könüllüləri, alimləri bu istiqamətdə marifləndirən, yəni orada bir necə daxil olacaqlar, necə redakt edəcəksən, necə məqali yerləşdirəcəksən, bu fəaliyyətləri həyata keçirən bir qrup var. Eyni zamanda özümüzün Milli Elmlər Akademiyası özü də yəni bu istiqamətdə çalışmalar həyata keçirir. Amma Wikipedia-nın məxsusi olaraq hər hansı bir dövlət qurumunun o işlə məşğul olması məsələsi bu biraz qaydalara zidd olan məsələdir. Yəni bunu xaricdə Wikipedia-nın belə deyək, mərkəzi ofislərində mi deyək, daha çox o fəaliyyətə nəzarət edən xarici ölkələrdəki təşkilatlar, qurumlar, şəxslər bu məsələyə xoş yanaşmırlar. Bu könüllü şəxslər bura girə bilərlər, yaza bilərlər, redakt edə bilərlər. Amma burada xaotik olmasın deyə bu proses. Mən düşünürəm ki, daha çox təlimlərin keçirilməsi, daha çox könüllülərin hazırlanması və o könüllülərin daha çox alimlərin məqalələrini, yazılarını, kitablarını, monografiyalarını sistemə yerləşdirməsi lazımdır. Başqa bir tərəfdən olan problem budur ki, bizim mənfur qonşularımız deyək ki, ermənilər, məsələn, xaricdəki bu tipli qurumlarda, təşkilatlarda, istər Wikipedia olsun, istər YouTube olsun, istər Facebook olsun, Google-da və s. Mərkəz ofislərə yol tapa bilirlər, oralarda özlərinə yer edə bilirlər və o çalışmalar içərisində bizlərə maneçilik törədə bilirlər. Wikipedia-ya bir məqaləni yerləşdirərsiniz, sizdən daha üstün imkanlara sahib olan bir admin onu girib silə bilər. Yəni, yaxşı, bunu necə tənzimləmək lazım, necə etmək lazım ki, baş verməsin və o ermənilər qədər bizim də o qədər qüvvəmiz olsun ki, biz bu işi görə bilək. Bəli, bunu elə bir formatda təşkil edirlər ki, yəni buna bizim bir etiraz bildirməyə imkanlarımız qalmır. Yəni bir nümunədə sizə deyim ki, biz 30 il ərzində BMT-nin 4 qətnaməsini
dünyaya təqdim eləməkdə bütün resurslarımızı ona sərf eləmişdik, amma dünya bunu görməzdən gəlirdi. Nəhayət ki, özümüz bu işə əl eləməli olduq. Yəni, bu anlamda həm də bir subyektiv yanaşmalar da burada özünü göstərir. Hələ mən sizə deyim ki, mən Azərbaycan dilində, Azərbaycan dilli Wikipedia'dan danışıram. Hələ mən ingilis dilli Wikipedia'dan onu demək də böyük problem var ki, məsələn, deyək ki, sizin bir məqalənizi ingilis dilində tərcüm edib ingilis dilli resurslara yerləşdirsək, adminlər daha tez silirlər onu. Yəni bu həm də Azərbaycan, Türk, Müsəlman irsinə qarşı, mədəniyyətə qarşı bir fobiyanın da göstəricisidir. Yəni bu anlamda bu. Necə əsaslandırırlar? Ümumiyyətlə belə silinəndə müraciət olunurmu? Heç bir halda əsaslandırmırlar. Nə deyirlər? Heç bir şey demir. Yəni siz Wikipedia'nın qaydalarını pozmusunuz. Yəni belə bir məxsusi bir izahat versinlər, buna görə məsuliyyət hiss etsinlər. Belə bir məsələ yoxdur. Amma Wikipedia həm də eyni zamanda yəni buna baxmayaraq böyük təbliğat vasitəsidir. Ona görə mən qeyd eləmək istəyirəm ki, biz gərək öz platformamızı yaradaq. Məsələn, deyək ki, belə deyək, obrazlı şəkildə desək, öz Wikipediyamızı yaradaq. Öz elektron resurs imkanlarımızı yaradaq. Onu dünya oxuyacaq mı? Daha yaxşı yaratsaq, daha yaxşı təbliğ eləsək, hər halda dünyada kimlərsə oxuyacaqdır. Yəni, bu onların meydanı, platforması olduğuna görə istədikləri şəkildə idarə edə bilirlər bu prosesləri. Təbii, orada da biz çalışmalarımızı etməliyik. Yəni, geri durmaq olmaz bu məsələlərdən. Amma mənə də elə gəlir ki, biz öz platformamızı yaradarsa daha yaxşı olar. Məsələn, nümunədə yenə də məcburuq biz bu hərb məsələlərinə gedək. Türkiyə dövləti uzun illər, belə deyək, NATO-nun o silahlarından, silahlardakı hansı avadanlıqları verəcək, verməyəcək məsələlərinin asılı qalmışdır. Amma bugün hansı proses baş verir? Türkiyə səmaları fəth eləyir. Türkiyə pilotsuz uçuş aparatları, döyüş aparatları yəni dünyada öz sözünü deməkdədir. Artıq öz meydanını bu şəkildə formalaşdırmağa başlayırsan. Yəni, mən düşünürəm ki, bu eyni zamanda mədəniyyət məsələlərinə də aiddir. Bu məsələlərə də bir üzərinə köhlənsə yaxşı olar. Buna bizim imkanlarımız yetərmi? Yetər, yəni ən azı bir neçə müstəqil Türk dövləti var, müstəqil olmasa da Türk xalqları var, toplumları var. Bunların bu imkanlarından sərf eləmək olar bu məsələlərə. Hə, bilirsiniz, bir də mənim yadıma nə düşür? Məsələn, Şimali Koreyada da öz daxillərində bir internet sistemi düzəldiblər. İranın özündə də öz daxilində bir internet sistemi düzəldiblər. O sistemə nə girmək olur, nə olar oradan Bəli. Çıxır. Yəni, bu biz sizin dediyiniz variant, ikinci variant. Ona bənzəməz ki, nəticə etibarilə? Biz, yəni, əgər belə deyək, elə bir şey alınacaqsa, heç onu yaratmasaq yaxşıdır. Elə gedək o dünyanın istifadə elədiyi Wikipedia'dan, Facebook'dan və digərlərindən istifadə eləyək. Mən ona görə Türkiyənin o pilotsuz uçuş aparatlarını nümunə göstərdim ki, deyək ki, məsələn, Ermənistan da sabah bir pilotsuz uçuş aparatı deyəcək ki, mən kəşf elədim, istehsal elədim falan. Yəni, hamımıza bəllidir ki, Ermənistanın o istehsal eləyəcəyi hansı səviyyədədir. Ona görə, əgər yaxşı məhsul istehsal etmək istəyiriksə, mən düşünürəm ki, məsələn, öndə gedən Türkiyə bir Türk dövləti kimi bu məsələlərdə öncülüyü götürə bilər. Çünki Türkiyənin universitetləri, elm, texnika, texnologiya və s. Çox güclü inkişaf edir. Bu mənada mənə elə gəlir ki, bu məsələlərin üzərinə bir köhlənmək olur. Türkiyədə kitabxanalar və kitab mədəniyyəti də çox yüksək səviyyədədir. Mən düşünürəm ki, biz bütün bu təcrübəni oradan əxz eləyə bilərik. Üstəlik, başqa bir məsələyə mən vurğu vururum. Bu, biraz bəlkə mövzunu başqa istiqamətə çəkmək kimi olmasın. Biz 30 ildir elə müstəqillik qazanandan bu Sovet Rus imperiyasına müstəqillik qazanan Türk dövlətləri, Türk xalqları hələ də müzakirə eləyirik ki, ortaq türkcə hansı türkcə olsun. Azərbaycanda, məsəl üçün, görürsünüz, insanlar çıxır, deyir ki, Azərbaycan türkcəsi daha uyğundur. Qazaq da o iddiadadır, qırğız da, özbək də. Amma mən sizə bir söz deyim. Hamısı gözəldir. Sizə bir söz deyim, Amma məsələn. Amma bunu biz dünyaya Azərbaycan türkcəsini dünyanı, bu Azərbaycan türkcəsini öyrədə biləcəyikmi? Əlbəttə, mən sizə bir söz deyim. Məsələn, əgər biz Türkiyə türklərin, yəni Qazaq türkünün, Özbək türkünün, Türkiyə türkünün, Azərbaycan türkünün birlikdə bir konfransında iştirak etsək, nə şahidi olarıq? Biz onların dilini anlayırıq.
biz anlayırıq onların dilini. Məsələn, amma deyək ki, qazaq ola bilər ki, özbəyin dilini anlamasın hansı sözü. Hı. Özbək deyək ki, Türkiyə türkünün sözünü anlamasın. Amma nə işdirsə, Azərbaycan türkçəsi çox belə, necə deyərlər, universal bir dildir. Hı. Yəni, daha rahatdır, daha tələffüz rahatdır. Yəni, bizdə boğaz, burun, dodaq hərfləri yoxdur, səsləri yoxdur və daha sadə bir dildir. Müxtəlif dilin ya sözün hansısa bir deyək gedişləri yoxdur. Azərbaycan türkçəsi bilmirəm indi mən bəlkə də burada biraz o necə deyirlər milliyyətçiliyimi üzə vururam. Məncə Azərbaycan türkçəsi daha gözəl olardı. Mən bilirsiniz sizdən nə soruşmaq istəyirəm. Hər halda elektron sistemə kitabları yükləyərkən hansı prinsiplə, hansı kateqoriya ilə bölürsüz kitabları? Yəni seçirsiz, hansını yerləşdirəsiz, hansını yerləşdirməyəsiz? Belə deyək, müasir dövrdə, məsələn, son bir ildə mi, son bir neçə ildə çap olunan kitabların elektron versiyaları hazır olur. Yəni, mətbə, nəşriyyat, onun müəllifə həm də bu, belə deyək, hazır PDF formatında və ya başqa bir formatda təqdim edir. Bu mənada bizim işimiz biraz rahatdır. Hazırda bizim işimiz, deyək ki, 15 il, 20 il, 30 il, 40 il əvvəl çap olunan kitablarla bağlıdır. Biz onların belə deyək, elektronlaşmasını və sistemə yerləşdirilməsi fəaliyyəti ilə məşğuluq. Burada üstünlük hansı formada və nəyə verilir? Təbii ki, deyək ki, tarixlə bağlıdırsa, biz deyək ki, Süleyman Əliyarlının və yaxud da deyək ki, şərqşünaslıqla bağlıdırsa Ziya Bünyadovun və digər tanınmış alimlər, biz bilirik ki, onların əsərləri də və digər çalışmaları da bu toplum üçün önəmli, onları qabağa salırıq. Yəni, öncəlik onlara verilir. Kifayət qədər böyük bir resurs var. 2 milyona qədər, yəni kitab var, deyək ki, bizim kitabxanada və hamısını birdən bu PDF edib, elektronunu çevirib sistemə yerləşdirməkdə mümkün deyil, amma hissə isə bu proses gedir və Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti İsa Həbbəyli tərəfindən də kitabxanamızın qarşısında gələn təyin olunan ilk günlərdən bu məsələ bir, xüsusi bir məqam kimi vurğulanıb ki, kitabxananın resurslarını, elektron bazasını genişləndirmək vacibdir və önəmlidir. Bizdə bu işinin bir, böyük bir komanda məşğul olur müəssisəmizdə. Çalışırlar, bu istiqamətdə işləri görürlər. Düşünürəm ki, hələ bu, amma biraz zaman aparacaqdır bu istiqamətdə görülən işlər. Deyək ki, biz burada bu işi görürük, bir başqa, Bakıda bir başqa kitabxana Azərbaycanda görür. Türkiyədə kitabxana sistemi çox güclü inkişaf edib, onlar da bu istiqamət. Önəmli olan biz bu sistemləri bir-birimizə inteqrasiya etməliyik. Yəni, deyək ki, siz Bakıda burada əyləşərək, internetə daxil olub, deyək ki, Kastamonuda, Ankara'da, İstanbulda, Qırğızstanda, Özbəkistanda, başqa bir yerdə olan universitet kitabxanasına daxil olmalısınız. Orada kitabları tapa bilməlisiniz. İndi müəllif hüquqları qorunaraq, təbii ki, onu yükləmə şərti ilə deyil, oxumaq şərti ilə siz onları görməlisiniz. Bax, bu sistemi biz nə qədər sürətli bir şəkildə düşünürəm ki, tətbiq edə bilsək, yaxşı olar. Mən düşünürəm, bu məsələni Türk Dövlətləri Təşkilatının bir toplantılarında Mədəniyyət Nazirləri mi, yoxsa Təhsil Nazirləri mi, yoxsa Elmlər Akademiyası mı, aidiyyəti olan qurumlar və yaxud Türk Akademiyasının da təşkilatçılığının və s. istiqamətdə, Türk Soyun və s. belə bir nəhəng bir layihə həyata keçirilməsi gündəmə gətirilsə yaxşı olar. Çünki bu elə bir məsələdir ki, bununla belə deyir, bir kitabxananın və yaxud da bir ölkənin məşğul olması o nəticəni almaya bilərik. Şükürlər olsun ki, bizim artıq yəni, müraciət edə biləcəyimiz bir ünvan var. Yəni, Türk Dövlətləri Təşkilatı var, Türksoy var, Bakıda yerləşən Türk Dövlətləri Mədəniyyət Fondu var, Qazaxıstanda Türk Akademiyası var. Bax, bu ünvanların dəstəyinlə biz o çalışmanı həyata keçirə bilərik. Deyək ki, bizdə 1 milyon mənbəni biz yerləşdirmişdik. Bir Türkiyədə deyək ki, bir kitabxana 1 milyon, biri 100 min və yaxud Orta Asiya ölkələrində kifayət qədər böyük bir göstəricidir. Yenə məsələ ona gələ bilər ki, hansı dildə olsun. Bugün bu işi görək. Dil məsələsində belə deyək, o müzakirələr onsuz da gedəcək də onu perspektivə buraxaq. Yəni, o məsələyə görə biz bu işi saxlayasa olsaq,
o müzakirələr bu işləri saxlayacaqdır. Çünki o müzakirələr hələ bitməyib və davam edir. Görsə artıq mən bir ifadə işlətdim, siz bir təklif verdiniz. Hələ biz iki nəfəriyik, artıq müzakirə başladı. Yəni nəzərə alın ki, milyonlarla insan var Türk dünyasında və onlar müzakirələr sonsuz ola bilər. Gəlin biz bu işi görək. Ondan sonra o ortaq ədəbi dil məsələsini müzakirəyə çıxardaq. Bu mənada mən ümidliyəm. Çünki ötən hər il bu Türk dövlətləri təşkilatının toplantılarında Türk dünyası üçün önəmli olan məsələlər vurğu edilir. Qərarlar qəbul olunur, bəyanatlar verilir, sənədlər imzalanır və çalışmalar da həyata keçirilir. Artıq zaman gəlib çatıb ki, mədəniyyətlə bağlı bu kitabxanalar, kitab məsələsi bir mədəniyyət məsələsidir. Yəni bizim böyük klassikimiz Hüseyin Cavidin də dediyi kimi, Torana qılıncdan daha kəskin ulu qüvvət mədəniyyətdir, mədəniyyətdir, mədəniyyətdir. Yəni biz əgər qalıcı olaraq öz çalışmalarımızı həyata keçirmək istəyirsə, mütləq bu məsələlərin üzərinə gəlib dayanacağıq. Yəni artıq müharibə bitibdir, Qarabağda quruculuq işləri gedir və biz konsepsiyamızı, baxışımızı dəyişməliyik. Biz Qarabağın azadlığı üçün hər bir məsələmizi köhləmişdiksə, Qarabağ artıq azad olub, inteqrasiya etməsi güclü Azərbaycan və güclü Türk dünyası üçün biz təbliğat aparmalıyıq. O mədəniyyətdən keçir. Biz bir neçə gün bundan əvvəl bizim kitabxanamıza Latviyadan bir professor qonaq kimi gəlmişdi və Nəsimi ilə bağlı, Nizami ilə bağlı maraqlı məqamlar axtarırdı. Sufizm, hürufizm və s. istiqamətlərdə. Biz ona mənbələri tapdıq, göstərib, 5 dil bilirdi. Rusca olan kitablara baxdı, oradan özünə çox gözəl mənbələr götürdü. Düşünürəm ki, bu çox önəmli bir məsələdir. Biz mədəniyyətimizi, görün, Nəsimi ilə, Nizami ilə o artıq Bakını, Azərbaycanı, Türk mədəniyyətini bir daha şahidi oldu və olduğu hər bir yerdə, hər alimin bir auditoriyası var. Yazdığı kitablarda, olduğu yerdə bu məsələləri təqdim eləyəcək. O anlamda mən düşünürəm ki, qalıcı olan fəaliyyət mədəniyyət məsələsinə biz köklənməliyik. Bu istiqamətdə işləri daha da gücləndirməliyik. Mübariz müəllim, ötən verilişimizdə biz Güneyli soydaşımız Məhsə Mehdili ilə söhbət etdik. İranda Azərbaycan türkçəsi necə sıxışdırılır? Həm toponim adları necə sıxışdırılır, insan adları necə sıxışdırılır, tarix necə sıxışdırılır və bir fikir mübadiləsi apardıq. Məhsə xanım dedi ki, biz çox istəyərdik ki, Azərbaycan biz, yəni Şimali Azərbaycan bu məsələdə bizə kömək etsin, yəni kitab mübadiləsi, oxumaq mübadiləsi, yəni soruşdum hansı formatda istəyirsiniz, nə oxumaq istəyirsiniz, nə təklifiniz nədir, dedi bizə Azərbaycan tarixini verin. Çünki İranda siyasi rejim Azərbaycan tarixini saxtalaşdırır, çox böyük təriflərə yol verir və orta məktəblər başlanır və biz həqiqi tariximizi oxumaq istəyirik elə sizin mənbələrdən. Mən düzü kitab mübadiləsini bu yəqin ki sonraki sual olacaq, amma mən açdım Wikipediyanı və soruşdum elektron variantda oxuya bilərsinizmi? Dedi, biz interneti bizə yasaq eləsələr də biz müxtəlif yollarla həmin dediyimiz kimi texnologiya o qədər inkişaf edib ki müxtəlif yollarla internet üzərinə qoşula bilirik. Və internet üzərindən qoşula bilirlərsə, təbii ki, bu adamlar, elmi azərbaycanlıları ilk növbədə Wikipediyanı açacaqlar, müəyyən bir linklərə girmək istəyəcəklər ki, Azərbaycan tarixi ilə bağlı hər hansı bir əsəri oxusunlar. Mən onlardan qabaq girdim Wikipediyaya, baxdım. Deməli, Azərbaycan tarixini yazanda Wikipediya çıxardı. Azərbaycan tarixi sözsüz ki, çox geniş bir mövzudur. Yəni, amma onu çox qısaldı, bir qədər ixtisarlaşmış variantda Wikipediyaya yer birləşdiriblər və sonunda deməli və həmin dövrləri bölüblər xronologiyaya. Bu mənə bir növ imtahan testlərini xatırlatdı. Bir sual, bir cavab. Deyək ki, filan hadisə bu ildə olub, filan şey bu ildə olub. Yəni amma ətraflı bir necə deyərlər, izah yoxdur, ətraflı məlumat yoxdur. Rəngli illüstrasiya təbii bunlar öz yerində yaxşıdır, amma düşünürəm ki, natamamdır, yəni yarımçıq görülmüş bir işdir və sonda bütün bu informasiyalar hansı mənbələrə əsaslanaraq bu Wikipediya informasiyası yaradılıb və çox maraqlıdır, tamamilə çox qısa, az, 8 nəfərdən ibarət bir mənbə orada oxudum. Birinci, Şnirelman, Voyna pameti, mifa, identiçnis i politika v Zakafqazi, İskəndər bəy Münşi, Türkman,
Dünyanı bəzəyən Abbasın tarixi, Şahin Fərzəliyevin Azərbaycan 15-16-cı əsrlərdə Qızılbaşlar tarixi, tərcümə və şərhlər Məhəmmədinin. Azərbaycan tarixi 1-ci cild, yalnız 1-ci cild yerləşdirilib. Rəhimə Dadaşova Səfəvilərin son dövrü ingilis dilli tarixşünaslıqda, yəni bu orada necə işıqlandırılır, odur. Deməli, Xacə Zeynalabdin Əli Əbdibəy, Təkmilətül Əxbar, Səfəvi dövrü, Şah İsmail və Şah Təhmasib dövrlərin tarixi və Oktay Əfəndiyev, Azərbaycan Səfəvilər dövləti. Cəmi 8 mənbə burada göstərilib. Bu az deyilmi? Əlbəttə, yəni Azərbaycan tarixi kimi nəhəng bir mövzunu təqdim eləmək baxımından kifayət qədər azdır. Yəni biri var, deyəsən ki, mənbə yoxdur. Yazan yoxdur. Xeyr, yəni belə bir məsələ çox böyük ədalətsizlik olar. Amma 30 ildə də Azərbaycan tarixi şöbəsində, Elmlər Akademiyasının tarix institutunda çox böyük əsərlər, əlbəttə, çox sayda əsərlər əlbəttə yazılıb. Alimlərin orada kifayət qədər əsərləri var Azərbaycan tarixi ilə bağlı. Həm qədim tarix, həm orta əsrlər tarixi, həm Cümhuriyyət dövrünün tarixi. Bəli, bəli. Yəni bugünün özündə də yeni davam edir o çalışmalar. Yazılıbdır, yazılır və mən düşünürəm ki, yazılacaq da. Bu sırf texnik bir məsələ ola bilər. Yəni bu bir məqsəd yönlü düşünülmüş bir məsələ ola bilməz. Çünki bayaq qeyd elədim, bu Wikipedia mənbələri belə bir fəaliyyətdir ki, Wikipedia-da çalışmaq yaxşı alim olar, yaxşı araşdırar, amma öz materialını Wikipedia-ya yerləşdirə bilməz. Yəni bu ümumiyyətlə məlumatsız da ola bilər bu məsələlərdə. Düzdür, indi artıq internetdən və Wikipedia-dan məlumatsız olmaq biraz da təəccüb yarada bilər bizdə. Amma insanlar ilk növbədə Wikipedia-nın düyməsi. Bəli, bəli, axtarış sistemlərində ilk yerdə o çıxır. O anlamda mən düşünürəm ki, indi tarix institutundə də bir çalışmalar var. Tarix institutunun direktoru Kərim müəllim də peşəkar tarixçidir. Müzakirələr təşkil edir, müzakirələr də açıqdır. Bəlkə bu məsələlər tarix institutunun diqqətinə düşərsə, onlarda da Wikipedia qrupları var. Yəni bu istiqamətdə çalışmalar edir. Onların mütləq müdaxiləsi və bunu redaktə etməsi lazımdır. Əgər Azərbaycan tarixi bölməsi axtarış sistemlərində birinci çıxırsa, deyək ki, İranda, Türkiyədə, Orta Asiyada, Rusiyada bunu oxuyurlarsa, mütləq bu məsələ ilə bağlı böyük bir resurs cəlb eləmək lazımdır ki, yəni ciddi bir şəkildə bunu redaktə eləyəsən, bu mənbələr bura əlavə olunsun. Şəxsən mən açığın deyim ki, birinci dəfədir belə bir məsələni eşidirəm. Mən Wikipedia-da Azərbaycan tarixi deyə axtarış verməmişəm, görməmişəm. Amma mən burada səsləndirim ki, mən bu məsələni tarix institutunda çalışan alimlərimizə, dostlarımıza bunu çatdırarım. Burada redaktələri həyata keçirmək, əlavə mənbələri daxil etmək üçün bizim o peşəkar tarixçilər və onların texniki dəstək verə biləcək şəxslər üçün bir gün, iki gün belə kifayət eləyə bilər. Yəni bu qədər böyük bir məsələni biz bu şəkildə də həll edə bilərik. Amma ümumən götürəndə mən sizə deyim ki, Arzu xanım, biz bunu həll elədik. Axı başqa məsələlər var. Yəni orada bir belə fərdi fəaliyyət, burada bir fərdi fəaliyyət, bunlar kompleks yanaşma tələb edir. Bu mənada mən yenə də düşünürəm ki, Türk dövlətlərinin aidiyyəti qurumlarının rəhbərliyi ilə bir böyük bir layihə başladıla bilər. Böyük bir layihə başladıla bilər. Sırf türk mədəniyyətinin təbliği istiqamətində. Artıq ora Wikipedia-da daxil ola bilər, yəni kompleks tədbirlər, çalışmaları nəzərdə tuturam. Ora Wikipedia-da daxil ola bilər, orada elektron versiyada kitabların yerləşdirilməsi, çap olunub xaricdə yayılması və bu istiqamətdə xaricdə araşdırma fəaliyyət həyata keçirən alimlərin, araşdırmaçıların lazımı mənbələrlə təmin olunması, onların türk ölkələrinə gətirilməsi, əyanı şəkildə onlara təqdim və s. Yəni bu istiqamətdə çox şey. Mən düşünürəm ki, belə bir nəhəng layihəni Türk Soy xətti ilə, bizim Türk Mədəniyyət Fondunun xətti ilə və ya Türk Akademiyası Aidiyyəti Qurumlarının xətti ilə etmək lazımdır. Biz çalışmalar həyata keçiririk, onu bir-birimizə və dünyaya görünür ki, lazım şəkildə təqdim edə bilmirik. Burada çətinlik çəkirik. O bayaq siz Şah İsmail ilə bağlı Türkiyə tarixçilərində olan məsələni çox yaxşı qeyd elədiniz. Yəni biz iki qardaş xalq bir-birini hətta tanımaq üçün, yəni bu anlamda tanımaq üçün və bilməsi üçün illərimizi sərf etdiksə, illər keçdi
dünyaya təqdim eləməkdə çətinlik çəkirsə, burada təəccüblü bir şey yoxdur. Açıq danışmaq lazımdır. Qarabağ məsələsinin, Xocalı məsələsinin özünü belə Türkiyədə illər sonra yəni geniş cəmiyyət bunu bilə bildi. Düzdür, milliyyətçi kəsim bu və digər formada söylüyürdü, təbliğ eləyirdi. Amma bu görünür ki, yetərli olmurdu. Amma bugün artıq Türkiyə dövləti, Türkiyə siyasətində Azərbaycan, Azərbaycan mədəniyyəti və digər məsələlər ön yerlərdədir. Lakin bu bizi yenə də qane etmir, yəni kifayətlənməli deyilik. Tam zamanıdır ki, biz bir-birimizin mədəniyyətini incəliyinə qədər tanıyaq, birləşərək bu mədəniyyətimizi dünyaya təqdim edir. Mübariz müəllim, güneyli soydaşlarımızdan sizə hər hansı bir müraciət olur mu ki, deyək ki, nə oxumaq istəyirlər, nə əldə etmək istəyirlər? Bizim, bilirsiniz, dövlət qurumu olduğuna görə biz hər hansı bir səfər etmək və yaxud İrandan gələn nümayəndə heyəti ilə qarşılıqla əlaqələr qurmaq, yalnız biz bu rəsmi formatda bunları edə bilərik. Amma elektron formatda, məsələn, deyək ki, bizim saytda məlumatlar yerləşdirir. Bundan güneydə olan soydaşlarımız, dünyada olan soydaşlarımız nə dərəcədə istifadə edir? Biz bunu tam olaraq müəyyənləşdirməkdə çətinlik çəkir. Əgər hər hansısa bir müraciət olunarsa, konkret bu günləri mənim belə deyək ki, qarşıma çıxmayıbdır. Yalnız olub ki, bizim İrandakı səfirimiz bir neçə il bundan əvvəl səfirimizin adını xatırlamaqda çətinlik çəkir. O bizə müraciət eləmişdi ki, İranda belə deyək, müəyyən universitet kitabxanalarına filana təqdim etmək üçün kitablar lazımdır. Biz bu xətlə göndərə bilirik. Yəni, əlavə daha çox hansı kitabları istəmişdir? Biz Azərbaycanı tanıda biləcək. Burada, məsəl üçün, Heydər Əli Fondunun çox gözəl tərtibatda olan mədəniyyətlə bağlı kitabları olar. Bizim tarixçilərinin, ədəbiyyatçılarının çox yaxşı kitabları olur ki, bilirsən ki, bu mübahisə doğuran kitablar deyil. Bunlar vasitəsilə öz mədəniyyətini təbliğ etmək çox faydalı ola bilər, təqdim edirsən. Bəzən də biz müxtəlif dillərə tərcümə məsələlərində çətinlik çəkirik. Yəni, bəzən görürsünüz ki, əcnəbi gələndə biz ona daha da geniş məlumatlar ingilis dilində çatdırmaq istəyirsən ki, burada da çətinliklərin olur. Fars dilində də kitablar hazırlanması, yayılması, çapı, bax, burada da bizim çətinliklərimiz var. Bəs o səfir deyəndə ki, o Təbriz universitetlərinin, yəni daha doğrusu İrandakı universitetlərə Azərbaycanın tanıdan kitablar istədi. O proses getdi mi? Bəli, bəli, biz təqdim elədik. Sadəcə olaraq mən sizə deyim ki, görünür ki, biz daha geniş çalışmalar həyata keçirməliyik. Nə anlamda deyirəm? Biz kitabxanada saxlanılan türk mənbələri, fars mənbələri, ərəb mənbələri deyə təqdimatlar eləyirik. Siz təsəvvür edin ki, fars mənbələri təqdimatı zaman, ərəb mənbələri təqdimatı zaman, yəni həmin ölkələrin diplomatik korpus təmsilçiləri çox böyük fəallıq göstərirlər. Niyə öz mədəniyyətini təbliğ etmək anlamında? Düşünürəm ki, bizim imkanlarımız onlardan daha genişdir. Yəni, deyək ki, Türkiyənin səfirinin olduğu ölkədə Azərbaycan da var, Qazaxıstan da. Biz belə baxmalıyıq hadisələrə və bu şəkildə təbliğat aparmalıyıq. Biz İranda təbliğatın geniş şəkildə həyata keçirməsi istiqamətində çalışmalıyıq. Hazırda siyasi anlamda problem var. Deyək ki, bizim orada səfirliyimizin fəaliyyət göstərməsi və s. Bəlkə də bu zamanla həll olunanda biz Azərbaycan Səfirliyi Nəzdindən Mədəniyyət Mərkəzinin mövcudluğu, o mədəniyyət mərkəzinin vasitəsi ilə geniş bir çalışmalar həyata keçirilməsinə çalışmalıyıq. Bax, o zaman biz bir mərkəz elmi kitabxanı olaraq, təbii ki, öz mədəniyyət mərkəzinin xətti ilə kifayət qədər kitabları hədiyə edə bilərik. Çünki bizə Prezident Administrasiyasının İşlər İdarəsi çap olunmuş kitabları çox böyük bir sayıda təqdim edir ki, biz həm də rayonlarımızda, xaricdə olan müəssisələrə bu kitabları göndərib Azərbaycanı təbliğ eləyək. Bu bizim həm də bir borcumuzdur. Məsələn, mən qeyd edirəm, Özbəkistanda Azərbaycan səfirliyinin mədəniyyət mərkəzi çox böyük çalışmalar həyata keçirir. Mən keçən Özbəkistanda səfərdə olanda Daşkənddə bir neçə kitabxanalara getdik. Bizim profilimiz, səfər istiqamı məqsədimiz olduğunu. Hər birində Azərbaycanla bağlı çox geniş kitablar orada tapdıq. Nə idi? Azərbaycan tarixi var idi mi orada? Bəli, bəli, vardı. Hamısı vardı. Kimlərin kitabları idi? Bizim tarixçilərin. Yəni, akademiklərin yoxsa fəlsəfə doktoru? Xeyr, xeyr. Yəni, bizim o mədəniyyət mərkəzi bu anlamda ayrı seçkilik etmir.
Azərbaycanı təbliğ edən hər bir məlumatları təqdim edir. Bizim üçün çox böyük bir yəni belə deyək, təsir elədi bu məsələ. Hətta sizə deyim ki, bizim o bölməyə Xarı Bülbülün şəkilinə qədər, onun təqdimatına qədər yerləşdirmişlər. Vaxta özbəklər bilirlər, Xarı Bülbül bizim üçün mahiyyət daşıyır. Bu mənada Mədəniyyət Mərkəzinin çalışması çox güclü təsir edir. İndi belə deyək, siz, mən İrana gedərik, bir döyüşürüz, həbs edirlər. Yəni orada çalışmalar eləmək çətindir. İranın Azərbaycanda Mədəniyyət Mərkəzi var idi, fəaliyyət göstərirdi. Çox sərbəst və çox azad bir şəkildə. Azərbaycanı da düşünürəm ki, əgər Təbrizdə heç olmasa bir Mədəniyyət Mərkəzi səfirliyin nəzdində olsa, bəlkə də Güneyl Azərbaycanlılar bu qədər axtarışda olmaz. Əlbəttə, əlbəttə. Türkiyə məsəl üçün bu mənada yenə də nümunə qoyub ortaya. Yunus Emre İnstitutu deyə bir təşkilat var. Və bütün dünyada bu Yunus Emre İnstitutları türk dilini öyrədir, türk mədəniyyətini təbliğ edir və ən əsas türk dilini öyrədir təbii ki. Türk dilini öyrətmək deyil, türk mədəniyyətini təbliğ etmək deməkdir. Bu anlamda mən düşünürəm ki, belə fərdi çalışmalardansa, bu istiqamətdə çalışmalar olarsa, yəni söhbətin də İran dövlətindən getdiyini nəzərə almalıyıq. İndi bizə də xəbərdarlıq olunub, gedəndə də orada həbs eləyirlər. Yəni, biraz o təbliğata varmaqca, amma Azərbaycan Mədəniyyət Mərkəzinin bir diplomatik statusu, korpus statusu olacaq və bu işləri geniş şəkildə görəcək. Mən hesab edirəm ki, Özbəkistanda necə rahatdırsa, Təbrizdə ondan da rahat olacaq Azərbaycan Mədəniyyət Mərkəzində bu işləri görmək. Çünki Təbrizdə insanlar zaten elə Azərbaycan Mədəniyyət Mərkəzidirlər də. Sadəcə sənin bu əlaqələri qurmanın və oradakı insanların, şairlərin, yazıçıların da əsərlərini Azərbaycan türkçəsində tərcüməsini, çapını, burada latın qrafikasında təbliğatı həyata keçirlərsə, biz də onları tanıyardıq. Yəni, yəni bu vaxta qədər heç o da olmur. Bəli, sizin elektron sistemdə heç olmasa olubmu Güneyli soydaşlarımızdan hansısa bir alimin, ya hansısa bir ədəbiyyat şünasının əsəri elektron sistemdə yerləşsin? Mən deyim ki, bir mənalı şəkildə olmayıb demək də düzgün. Amma belə məqsəd yönlü bir çalışma var bu istiqamətdə filan. Mən onu iddia eləyə bilmərəm. Yəni, bunun məqsəd yönlü çalışma olması üçün biraz bu, belə deyək, bu Türkiyə deyil hər halda, bu İran dövlətindən gedir söhbət. Bunu bizə məsələn gətirib təqdim eləsələr, deyək ki, 100 nəfər Güneyli şairin latın qrafikasında kitablar çap olunub yerləşdirir, biz onu böyük sevgi ilə, məhəbbətlə onu yerləşdirərik. Mübariz mənim, çox sağ olun, çox maraqlı söhbət edək. Təşəkkür edirəm sizə. Çox maraqlı, dəyərli informasiyalarınız oldu sizin. Çox sağ olun. Mən düşünürəm ki, biz müəyyən bir suallara aydınlıq gətirə bildik kitabın elektron sistemdə yerləşdirilməsi və nə qədər zaruri olması bugünkü texnologiyaların inkişafının üstəvisində. Mən sizə bir daha təşəkkür edirəm, dəvətimi qəbul etdiniz və gəlişinizdə iştirak etdiniz. Mən sizləyicilərinizə xatırladım ki, biz bugün texnologiyaların belə sürətli inkişafı dövründə və zaman qıtlığımız müstəvisində biz elektron sistemdən necə istifadə edirik və istifadə edə bilirikmi? Kitablarımız elektron sistemdə, kitablarımızın elektron sistemdə yerləşməsi vəziyyəti qənaət bəxşdirmi? Və nə etməliyik ki, Güneyli qardaşlarımızın da kitablarını öz kitab rəflərimizdə görək, oxuyaq ən azı elektron sistemdən və onlar da bizi oxuya bilsinlər. Qonağım AMEA Mərkəzi Elmi Kitabxanasının şöbə müdürü və Bakı Dövlət Universitetinin müəllimi Mübariz Göyüşlü idi. Sağ olun.